Salam dəyərli izləyicilər. Binə qəsəbəsində Laçın Kəlbəcər məktəbinin yanında düz asfaltın üstü. Marşrut düz qapısından keçir. Məktəbin yanıdır bax. Bu 3 otaqlıdır. Bura mətbəx. Mətbəx mebeli də qoyulacaq. Qiymət 43 min deyilir. Real alıcı ilə razılaşarıq. Ev şəxsi tikilidir, qoşadaş. Tam təmirli, heç bir təmirə də ehtiyac yoxdur. Otaqlar da qəşəng 4-ün 4-ə geniş. Burada 2 dənə yataq otağıdır. Bir dənə qonaq otağı. Həyətinə də maşın rahatçılıqla daxil ola bilir. Həyət də qəşəngdir. Gördüyünüz kimi navesti var, qəşəng sərqəli evdir. 4 daş kürsülü. Və bura sanitar qovşağıdır. Bura kladovkası. Burada yenə həyət üçün ayaq yolusu nəzərdə tutulub. Bax, kladovkası da var. Burada yenə ayaq yolusu. Belə. Həyətinə də maşın rahat daxil ola bilir. Qiymət 43 min manat deyilir. Real alıcı olsa endirim olacaq.